seviye aşmaz. Bizim mahallelerimizden ibaret. Çok insan var bir günleri dostlar. Salam Bravo TV kanalı izleyicileri ve aboneçileri. Dostlar hazırda gördüğünüz gibi şehrin merkezindeyim. Fevralar meydanında. Yeni il şenliği keçirilir, gördüğünüz gibi soyuq əllər ve isti ürək yarmarkası tarafa gedirəm. Ve bildiğiniz gibi həm də ki Azərbaycanların həmrəliyi günüdür. Bütün dünya Azərbaycanların həmrəliyi günü münasibətiylə belə bir güzel təntənəli bayramlar keçirilir, konsertlər təşkil olunur. İndi hal-hazırda elə güzel ora gedirəm. Həm Fəvralar meydanında keçirdilir bayram, həm də ki Qoşaqala qapısı var. Oradan girirsən içeri, içeri şəhərdə. Orada da bir konsert təşkil ediblər. Gördüğünüz kimi millet var. Hamı gəlir, bayramdır. Elə bir ki, dünya Azərbaycanlılar həmrəli günü ilə yeni il şənliyi üst-üstə düşüb. Deməli, indi mən hal-hazırda yarmarkançılık göstereceğim. Gördüğünüz gibi insanlar girir çıxır. Çünkü ayın 30'udur bir günleri, sabahda 31'idir. Mən dedim 30'u gəlmiş çəkim ki, 31'i geri mümkündür. Ona göre ki adam çok olur. İnsan haline tertemel olmayacak. Fikrim var idi. Səhər gəlim ama səhər alınmadı gəlməyim. Ona göre dedim bir gün gəlim. Akşam da çekim etkim var. Özü akşama geçsə də bir video çekeceğim. Gördüğünüz gibi insan çok. Gördüğünüz balık ekmekte satılır dostlar.
hamburger satırlar deyəsən. Çalışın dostlar, gələndə də səhər gəlin, səhər 11-də, 12-də, çünki adam az olur, rahat gəzə bilərsiniz. Əgər imkan varsa, elə 3-də də, 2-də də gələ bilərsiniz. Çünki axşam qeyri-mümkün olacaq burada tərpənməyə, çünki insan əlindən, yeni il gecəsi, ümumiyyətlə, insan əlindən gəzmək olmayacaq burada. Çünki hamı bayramını ya